de çiyalandı. De ki, böyle bir şey olsa benim haberim olardı. Kamran, bu sen kim dedi? Hadi mən düzdü, ha? Sen öyle benim sollarıma zafir, sonra öz sollarına geçersen. Güşen, niye bunu benden gizlettin, ha? Niye bunu benden gizlettin? Ürəyimi açdığım, güvendiğim insan seni bu türmədə yatırmış illərdir. Ama benim haberim yoktur. Kamran. Kamran ölsün! Kamran ölsün, ama hiç olmazsa bu haberi ben eşitmezdim. Sen neyinem sen ha? Güşen neyinem sen yatmışsan burada? Sen ne? Bağışla. Ben aklıma sığıştıra bilmirəm ki sen necə bu türmədə yata bilərsən? Kimsən sən? Kimsən? Cavab ver. Buna yaxşı baxın, bu sizin imzanızdır. 3 illik müqaviləmiz var. Bilirəm, amma sizdən xahiş edirəm ki, bunu mənə indi deməyəsiniz. Mənim uşağım... Uşağım ağır xəstədir axı, xəstəxanadadır. Yəni, mən bura məcbur gəlmişdim işləməyə. İşləmək istəmirsinizsə, təzminatı ödəməlisiniz. Ödeyeceğim ama indi yok. Ben de bu müqaviləni cıracağım. Ama indi yok. Ödediğim pulları geri alanda. Nahid Bey, xahiş edirəm, özünüzü benim yerime koyun. İndi benim için her qəpiyi hava su kimi lazımdır. Başa düşürsünüz. Bu hayatta tek size lazım değil. Pul herkese lazımdır. Ama benim derdim böyüdür. Deyirəm ki, uşağım xəstədir, can verir. Başa düşürsünüz siz bunu. Uşağım can verir xəstəxanada. Sizin heç burada işləyən aşbaz xanımdan xəbəriniz var. Bilirsiniz heç onun dərdi nədir? Bu həyatda, bu işdə dərdi olmayan bir adam da yoxdur. Hər kəsin bir dərdi var. Hər kəs dərdini daha çok düşüb getsə, burada işləməyə adam qalmaz. Siz indi gedin oğlunuzun yanına, səsinizi də çox yormayın. Sabah iş adamları rezerv edeyim. Göndərəcəyim xüsusi paltarı da geyinib gələrsiniz. Mən inanıram ki, sən mənə yalan danışmazsan.
Özünə təzə hesab açdırmısan, hə? Fidan. Ya da hesabından blok götürülüb. Ayaz, mən başa düşürəm ki, adam kiməsə 100 manat verəndə belə narahat olur. Bəzi adamlar deyir ki, sən mənə yalan danışmısan. Əslində hesabın blok olunmayıb. Niyə susursan, Ayaz? Bəlkə vaxtiylə kimsə səni alladıb, sən də heç kimə güvənmirsən. Hə, düzdür. Dostun da pul istədi. Vermədin. Amma mən gördüm. Kartından ödəniş eləmsən. Gözümlə gördüm. Ayaz, bir söz de, nə olar? Ağlıma yaxşı şeylər gəlmir. Hə, Fidan, mən sənə yalan dedim. Necə yəni? Blok qoyulmamışdı da hesabıma. Niyə de, niyə yalan dedin? Nə bilim, belə alındı da. Əgər pulu vermək istəmirdinsə, əvvəldən deyərdin, niyə söz verib yalan danışdın? Hə, Günəş. Nə? Ayaz, cavab ver. Ayaz! Ayaz, sualıma cavab ver! Sən bir söz deməliyəm. Mama söz ver ki, aramızda qalacaq. Bayaqdan baxıram, sözlə adam oxşayırsan. De görüm. Bilirsən, mən xaricə niyə getmədim? Ümid eləyirəm, elə səbəbdir ki, atan özündən çıxmaz. Yox, yəqin atan başa düşər. Məni qorxudursan, qızım. Sən Səmanı tanıyırsan. Bilirsən ki, biz bir-birimizə çox bağlıyıq. Vəziyyət yaxşı deyildi, depressiyadaydı. Zəng vuranda məndən elə danışdı, elə bildim, özünə həsr eləyəcək. Qorxdum getməyə, ona görə qayıtdım. Bəs bizə görə qayıtmamışdı, hə? Yəni, həm sizə görə, həm də Səmaya görə qayıtmalı oldum. Əgər hər şey dediyin kimidirsə, düz eləmişsən, qızım. Bu kimin telefonudur belə? Səhərdən susmur, yatmağa da imkan verməyib. Baxın. Reyhan telefonudur ki. Mən də bayaqdan zəng edirəm buna. Sənin yanında deyildi. Dünən gec gəldim. Dedim, yəqin yatarda narahat eləmədim. Səhər də gördüm, evdə yoxdur. O həm işləyir, həm də oxuyur. Ola bilsin ki, səhər tezərdən çıxıb.
Mən ateliyeye gedirəm. Nəsə bir xəbər olsa sizə deyərəm. Ara tələsib ki, belən telefon yadından çıxırdı bu. Akşam sənə vaxt verdim ki, öz xoşunla danışasın. Neyi? Mən gecə yerə qoymuşam. Gecənin bir aləminə gəzirdim orada. Sən məni az da olsa tanıyırsan. Fərhadı da bir yerdə xilas elədik. Orada olmaq niyyətim də pis deyil idi. Heç kimə heç nə demə. Xahiş edirəm, məndən də heç nə soruşma. Səncə mən öz başına ya. Bir də getməyəcəm. Söz verirəm sənə, bir də getməyəcəm ora. Nə olar? Sənin məni gördüyü də heç kimə deməyəcəm. Xahiş edirəm, heç kimə heç nə demə. Ay qız, bu uşaq variantları özünə saxla. Ya səbəbidir, ya da ki. Ya da ki? Ya da ki, girmək istədiyin məkanın sahibini özün cavab verəcəksin. Araz, aç kapını, ne olur, hiç kime işine demeyeceğim, Araz! Dünəndən özündə deyilsən, nə olub axı sənə? Ana, heç nə. Heç nəyə görə əsəbisən? Ana, xahiş edin, mənim üstümə düşmə. Arvadınla dalaşmışsan? Dünəndən evdə yoxdur. Atası gildədir. Ana, sən başqa bir sözün yoxdur. Mənə bax görün. Qızı evdən qovmamısan? Ana, mən heç kim evdən qovmamışam. Alo. Gülşən, haradasan? Dünəndən Kamran özündə deyil, dalaşmısınız? Kamran mənə nəsə deyir ki? Nəsə olub? Gülşən, bana mənə düzünü de. Nəsə bilir? Kamran nəsə bilsə, batdıq. Almazın heç nəydən xəbəri yoxdur. Kamrana da sən dedin, hə? Bəsdir də. Dünəndən deyirəm ki, mənlik deyil. Yəqin yuxusunda görür. Onu da ərindən soruşardın. Nə olub, yenə yeyirsiniz bir-birinizi?
Gülşəndir də, hər şeyi məndən bilir. Nə göz bağardırsan? Sən get hamıya yalan danış, sonra gəl burada ağla. Nə yalan adam kimi də görüm, nə olub? Günəş, sən qarışma. Gülşən, dünən dedin Kamranla dalaşmısan. Özümə gəlim, oturub ətraflı danışarıq dedin. İndi görüm, nə olub? Gülşən Kamrana əvvəldən yalan deyib. Türmədə yatdığını da deməyib. Necə yəni deməyib? Bir dəqiqə, bəs. Mən elə bilirəm, onlar hər şey bilir. Almaz xanım da elçilikdə dedi ki, biz Gülşən haqqında hər şeyi bilirik. Onda nəyə nəzərə tuturdu ki o? Danış da, dilin ancaq mənə çatır. De də. Evlənib boşandığımı deyirdi. Türmədə olduğumu gizlətdim. Çünki qorxdum. İkinci dəfə o ziblə görə həyatım məhv olacaq deyə qorxdum. Düz eləməm sən, Gülşən. Düz eləməm sən. Nəyin ki səni? Son vaxtlar mən özüm də bilmirəm, nə edirəm. Kuryer deyirlər, nə deyirlər? Bunu o gətirdi, dedi ki, sizə göndərilib. Sən şimdi? Mənim belə şeydən başım çıxmır ki. Bu nədir? Burada kağızı da var. Ofeliya Əmraslanovaya çatır. Ofeliya yazılıb ki. Ofeliya, belə paltar giyir. Paltar da o. Hədə o belə paltar giyinmir axı. Ay Allah. Ofa, kızım bura gel. Bu senindi. Hadi sen alın yazdı. He. Üstünde olmuş. Ay yok hey, Ofeliyan değil. Onda bez kimindi? Axı, Ofeliya yazılıb. Şeyindir də, Fidanın. Hə, Fidan Ofeliyanın adına sifariş edir. Nəysə, tələsdə getməliyik yaxdır, gec ki. Bunu da götürək, yol üstü Fidana verərik. Bu qədər ki? Yaxşı, dediyiniz saatdə orada olacam. Fidan da gəldi, çıxdı. Kızım, bu senindi. He, benimdi. Benimdi. Al. Götür. Geldi. Gedeyim de, gezgir ya. Gedeyim. Yaxşı, sağ ol. Thank you.
Telefonda hiç ne demedi yek. Eyleş. Mən bu xəbəri telefonda vermək istəmədim. Biz boşandıq. Nə oldu, sən buna sevinmədin? Yox, sadəcə mən... Heç vaxt düşünə bilməzdim kiminsə bədbəxti üzərinə. Xoşbəxti düşünürəm. Efendim, mən sənə neçə dəfə deyəcəm, sən ailə dağıtmamısan. Dünən sənin yerinə başqası olsaydı, neçə dəfə zəng eləmişdi. Sən bir dəfə də olsun zəng eləmədin mənə. Bilirsən də, niyə zəng eləmədim? Nədir, yenə fikirləşirdin ki, bu ailə dağılmaz? Düzdür, gönlü səni çox incidirdi, səni çox yalan danışırdı, amma mən yenə bu xəbərə sevinə bilmirəm. Yəni, kimisə bədbəxt gününə sevinməyən özü də bir bədbəxt idi. Yaxşı, onda biz bu xəbərə sevinmirik. Ola bilər, mən biraz dəxlisiz danışdım. Təsəvvür elə, bugün ilk danışdığımızdır. Sən subay qız, mən subay oğlan. Adım Ramiz. Mən də Vəfa. İndi biz bugün ilk dəfə sevgili olacaq. Hər oldu. Yəni, bugünə heç vaxt yadımdan çıxarmayacaq. Əslində, mən səndən bağlı heç nəyi unutmuram. Mənə görə elədiyin fədakarlığı da. Nə fədakarlıq? Sən mənə görə xaricə gedmədin oxumağa. Və səni görmələrən adama nə dedin, nə bəhanə elədin? Sən əslində, heç anam da öyrəkdən istəmirdi gedməyimi ona görə. Özü danışda həll elədi, heç bir problem yaranmadı. Narahat olmana görə. Lap yaxşı. Bundan sonra səninlə sadə, yalansız bir həyat yaşamaq istəyirəm. Son olmasın bu görüş nə olar oyanmayın. Yuxudan tək yuxum gerçək olsun bir daha ayrılma yanımdan. Görüşməsi olmasaydı, səndən üz-üzə oturmazdım. Niyə pul məsələsi alınmadı ona görə? Mən aldatdım deyə. Bu gələnlər də arda qaldı. 10-15 dəqiqə gələnlər. Yorulub sərsəməyatdan
gözünün yaşı Ophelia. Beni aktar darıhanda. Yorulup serseme yattan gözünün yaşı akanda. Beni aktar darıhanda. Beni aktar boş otakta. Yoluna kölge çıkanda. Bu giyim tez tez yoka çıkması buna göreymiş. Ophelia değil o. Soyumuş göz güden. Yəqin mənim sata bilmədiyim ofisə, sənin verə bilmədiyin pula görə çıxıb o səhnəyə. Gedək burdan. Ophelia görsə pis olar. Səni Allah yer üzündən. Çəkərəm. O adamlar ofisə yönəldərsən. Öperem nemli gözünden. Çıkmaram birce sözünden. Seni Allah'ım yer yüzünden. Çekerem mavi semaya. Öperem nemli gözünden. Reyhan aradı. Mən nə bilim, aradı. Nişanlıda yiyə duramışsan, gəl məndən soruşsan. Ağzımın danışığını bilir, ha. Sınır gidir, bibi. Sən nişanlıda axı nasıl, həm ala? Hə? Ay, nə olub, ala? Ay, yerin nə istəyirsən? Sən də milçək kimi axır vaxtlar çox vızıldıysan, ha? Nədir, zibil olduğu boynuma alırsan, ha? Ayağıma çox doğruşsa. Başa düşmədim, sən ayağımın altını görürsən ki. Yaxşı, düşdün qara sipi sökmə. Eybi yox, ma çalış daha bundan sonra qabağıma çıxma. Oyda, çox qorxdum. Reyhanın bağlı sualın qalması gedə bilərsən. Onun adını ağzıma alma. Ha, buna bax, nişanlısı məndən soruşur, sonra deyir adını çəkmə. Emin, sən bunun səviyyəsinə düşmə. Mən indi hər ikimizin səviyyəsindən düşərdim. Amma heyif ki, daha vacib işlərim var. Eybi o, qalsın soruya. Mənə görə bugün desən. Həm sənə görə, həm də özümə görə. Yaxşı, sənə nə olur? Mənə yaxın olan bir adam var, ona yalan danışmır.
Özüm mənə deyirsən ama. Ayrı-ayrı söhbətlərdir Gülşən. De görüm, sən sıxan nədir? O dediyim adama vacib pul lazım idi. Özümdən uzaqlaşdırmaq üçün yalan dedim ona. Yalanla dedim ki, hesabıma blok qoyulmuyor. Mən sadəcə sənə pul vermək istəmirəm. Amma əslində? Əslində olan odur ki, doğrudan da hesabım blokdadır. Kamran? Gülşen, sen ne vakit geldin? Sen niye burada yatmışsın? Neyine ben iyiydim? Gel apar da Gülşen'i. Başka bir sözün yoktu ki. Gülşen pisdi, bütün günü ağlayır. Birem indi bir səhvdi də eləyib. Bir səhv? Sən buna da səhv deyirsən, Günəş. Yaxşı da, ərini öldürmək düzdür, elə də balaca səhv deyil, amma...
Allah fikir vermedi, rədd olub getdi. Başını kaldır. Ne utanırsan ki? Ben necədə görə o restoranda oxumağa məcburam. Məcburam. Bilirəm. Ama elə danışırsan ki, elə bil ayıb bir şey eləmsən. Nə var ya burada? Ayıblığa görə yox Fidan. Ama geç saatlarında olur bütün bu iş. Üstəgəl bu artıq əski adamlar. Üstəgəl mən evdə yalan danışmalı oluram. Mən hər dəfə yalan deyirəm. Ana olmasam da mən də evladıma görə hər şey eləyərəm. Oxumsan da burada nə var? Heç vaxt ağlıma belə gəlməzdi ki, mən nə vaxtsa restoranda çıxıb mahnı oxuyacağım. Heç vaxt ağlıma gəlməzdi.